Tabii ki Şimali Kipr'in bayrağı da bizim tedbirde dalgalanmalıdır ve dalgalanacaktır. Şimali Kipr Türk Respublikasının Prezidenti Ersin Tatar, Prezident İlham Əliyevə təşəkkür edib. Azərbaycan Prezidenti İlham Əliyevin Bakıda keçirilən Türk Dövlətləri Təşkilatının toplantısında Şimali Kipr Türk Respublikasının bayrağının Azərbaycanda keçirilən tədbirlərdə dalğalanacağını bildirməsi məni sevindirdi. Şimali Kipr Türk Respublikası Aralıq dənizində bir millət, üç dövlət anlayışıyla bir Türk dövləti kimi varlığını davam etdirərkən mənim ən böyük arzum Azərbaycanla ayrılmaz əlaqələrin olmasıdır deyə Ersin Tatar bildirib.